Yaqub Zurufçu 8 aprel 1956-cı ildə Təbriz şəhərində dünyaya gəlib. O ailəli olub. Dalğa, Dəniz və Atilla adlı övladları var. Unudulmaz sənətkar Amerika Birləşmiş Ştatları vətəndaşı olmaqla yanaşı, 15 iyul 2009-cu ildən etibarən həm də Azərbaycan vətəndaşlığı alıb. 1989-cu ildə Gülağa Məmmədovun təşəbbüsü və vətən cəmiyyətinin dəvəti ilə vətən həsrətli Yaqub Zurufçu ilk dəfə olaraq doğma Azərbaycana gəlib. Həmin il vətənin ağır dönəmində qəlbi hər zaman Azərbaycanla döyünən sənətkar konsertindən yığılan böyük məbləğdə vəsaiti Qərbi Azərbaycan və Qarabağdakı həmvətənlərimiz üçün yaradılan yardım fonduna köçürüb. Görkəmli sənətkar 14 sentyabr 2021-ci ildə 65 yaşında korona xəstəliyindən vəfat edib. Aynur xanım, xoş gördük sizi. Xoş gördük, Afaq xanım. Sizi bu cür tək qarşılamaq istəməzdim, amma hər bir halda təşəkkür edirəm gəlişiniz üçün, Yaqub bəyi xatırladığınız üçün. Yaqub bəyi həyatda hamıdan çox sevən həyat yoldaşının dilindən eşitmək istəyərdik. Necə təqdim edərdiniz Yaqub bəyi? Afaq xanım, baxmayaraq ki, mən onun, siz dediyiniz kimi, bəlkə də hamıdan çox sevdiyi insan olmama baxmayaraq, özümü həmişə aciz hesab eləmişəm onun haqqında hər hansı bir söz, kəlimə, ifadə qurmağa. Çünki böyük şəxsiyyətləri haqqında danışmaq həm çox çətin olur, hələ-hələ yoxluğundan sonra çox ağır olur və həm də özü boyda məsuliyyət olur. Yaqub bəyi bütün Azərbaycanı tanıyır, dünyada yaşayan bütün Azərbaycanlılar tanıyır. Onun kimliyi, necə bir insan olduğu, necə vətəninə, Azərbaycana bağlı olduğunu məncə hamı bilir. Elə bilirəm ki, biz vətənimizi necə sevməyə olduğumuzu, ölkəmizə necə bağlı olmamızı ondan öyrənə bilərik. Yaqub bəy müsahibələrində, ümumiyyətlə müsahibələrdə qalmaqallardı, belə söz söhbətlərə çox fikir verməzdi. Biz evdə necə ürəyinə salardı? Mən onun kiminsə boş yerə incitdiyini, haqqına haq etdiyini heç vaxt şahidi olmamışam. Ona görə də həm bu cür məsələlər çox az baş veribdir. Olsa da onu bizim evimizə heç bir şəkildə daxil olmasına icazə verməzdi. Bir ürəkdəki sevgi var, orada da başqa bir şeylərə yer olmur da. Yəni, onun da bir çərçivəsi var, ürəyin də, beynin də bir çərçivəsi var. Orayla bilirəm ki, onu sığışdırmaq mümkün olmayıb. Azərbaycan vətəndaşlığını aldığı günü xatırlayırsınız. Düzdür, o doğulandan özünü Azərbaycan vətəndaşı dediyinə görə Azərbaycan vətəndaşı hiss edirdi. Amma həm milliyyətçi Azərbaycanlıdır, amma digər ölkələrin vətəndaşı olmasına baxmayaraq, buranın da vətəndaşı hiss edirdi. Amma o pasport ki var, o çox şeyi, bəli, çox şeyi bəlkə də həll edir. Azərbaycan vətəndaşlığı aldığı günü də çox yaxşı xatırlayıram. 2009-cu il idi. Yaqub bəy müraciət etmişdi vətəndaşlıq üçün. Sevirdi yəni. Bu həm ölkəni, həm pasportunu şərəflə daşıdı və deyərdim ki, ən layiqli olanlarından biri də bu vətəndaşlığı daşımaq üçün layiqli olan şəxsiyyətlərdən biri də Yaqub Zurufçudur. Ayanam Aynur xanım, Atilla ən çox kimə bənziyir? Mən çox arzu eləyirəm ki, o atasına bənzəsin. Çünki o doğulandan, hətta doğulmamışdan öncə mən arzu eləyirdim ki, o həm xarici görkəmindən, həm daxiləndə atasına bənzəsin. Bu mənim üçün yalnız şərəf olar. Heç məndən bir zərrə də içinə götürməsin, atasına bənzəsin. Amma o biri tərəfdən də baxanda mən elə deyirəm ki, mən elə özüm Yaqub Zurufçuya bənzəyirəm. O da mənə bənzəyirdi. Biz elə bir olmuşduq. O mən olmuşdum, mən də o olmuşdum. Bütövləşmişdik. Bəli, biz bütövləşmişdik. Mən məsələn çox çılğın idim. Çılğınlığımı kənara qoydum. Ondan təmkin öyrəndim. Bir zaman Atilla böyüyəcək və məni izləyəcək. Mən arzu eləyirəm ona və böyük ümid bəsləyirəm ki, o Yaqub Zurufçu adına həm layiqli evlad olsun,
həm də elə ona bənzəsin. Mənə bənzəməyə lazım deyil. Anam vatanla çatdırıram. Nə qədər zülm evi bərbad olmayıb, Azərbaycanlılar azad olmayıb. Azərbaycanlılar yatmayacaqlar. Bu fikri başlardan atmayacaqlar. Bu kəlmələri, bu şeiri Yaqub Zurovçu 89-cu ildə Azərbaycanın baş meydanı, Azadlıq meydanında ən şərəfli günlərimiz zamanı dilə gətirib ki, o dövrdə bu sözləri xaricdən gələn bir soydaşımızın işlətməyi heç də asan deyildi. Yaqub bəy həmən dövrdə meydana atılanda dilindən, əlindən kağız götürüblər və o dövrün hüquq-mühafizə orqanları tərəfindən ki, başınıza gələn hər hansı bir hadisə üçün siz özünüz cavabdehsiniz. O da buna gözü yumulu olaraq razılaşıb, gedib, Ulu Öndər Heydər Əliyev də deyib, Azərbaycan müstəqilliyində sizin çox böyük rolunuz olub, Azərbaycan xalqına mənəvi ruh vermişsiniz öz mahnılarınla, çıxışlarınla. Nə gözəl ki, belə bir şərəfli tarixdə Yaqub Zurovçu səhifəsi də var. Təbiidir, sən Azərbaycanda çoxları sevir, demək olar ki, mən çoxamı sevir. Çünki sən Azərbaycanın o ağır illərində Azərbaycan xalqına öz mahnılarına, öz sənətinlə çox ruh vermişsən. Vətənpərvərlik mövzusunda çox bənzəyirsiniz. Ümumiyyətlə, hər ikiniz milli ruhda, belə deyək də, Həm böyümüşsünüz, həm də davam eləmişsiniz həyatınızı və belə birləşmişsiniz. Bəs uyğunlaşmadığınız məqamlar olubmu? Yenə ondan sitat gətirəcəm. O bir müsahibəsində demişdi ki, mən xanımımla ona görə evlənmişəm ki, o Azərbaycançı idi. O bunu hiss eləmişdi. Biz ilk tanışlığımızdan hiss etmişdi ki, mən Azərbaycan adı gələndə heç təbəbsiz hönkürüb ağlaya bilərəm. Fikirləşmədən özümü oda ata bilərəm və bu onun xoşuna gəlmişdi, diqqətini cəlb eləmişdi. Nə gözəl ki, bu gözəl bir nöqtədə biz həm də bu yerdə uzlaşmışıq. Amma siz dediyiniz kimi belə bir şey olmayıb ki, uyğunlaşmadığımız məqam olmayıb. Məsələn, 44 günlük savaşda mən xatırlayıram. Hər kəndimiz, hər qəsəbəmiz, hər qarış torpağımız alınanda bu evdə hansı çılğınlıqlar, hansı səslər, hansı xoşbəxtliklərin yaşadığını, hansı gözyaşların axdığının mən şahidi olmuşam. Hər bizim şəhidlərimiz olanda mən təbii ki, qadın olaraq daha çox gözyaşlarına boğulurdum. O da mənlə bərabər həm istirab çəkirdik, həm də çox qürurlanırdıq. Onunla bağlı ən yadda qalan anınız, xatirəniz hansıdır, hansı gündür? Film kimi ömür yaşamışıq desəm, yəqin ki, siz inanarsınız. Məni tanıdığınız üçün deyirəm bunu. Biz bir nağıl kimi film çəkiləcək qədər həm maraqlı, həm deyərdim, əzəmətdir. Bizim heç mənasız günümüz olmurdu, yəni, deyim ki, məsələn, biz bu günü boşa verdik, hədərə getdi. Hər günümüz başqa bir macəra, hər günümüz başqa bir əyləncə, hər günümüz başqa bir sevgi dolu formada keçirdi. Son nəfəsimə qədər hər gününü əziz bir xatirə kimi ürəyimdə, beynimdə gəzdirəcəm və bu xatirələr mənlə bu dünyadan keçəcək. Aynur xanım, heç ondan incimisinizmi? İncidibmi sizi? İncitməyib, Apaq xanım. Məni heç bir dəfə də incitməyib. Amma mən ondan sonra həyatdan incimişəm. Talidən incimişəm. Özü məni incitməyib, amma heç vaxt. Bu cəsarətin sahibi deyiləm ki, onu nədəsə ittiham eləyəm, məni incitmisəm məsələn. Ona hər nə edibsə halal olsun. Əgər ki də incidib, mən onu halal eləmişəm. O nə edibsə düz edib.
Yaqub bəy dünyasını dəyişəndən sonra hansı sənət dostları sizin yanınızda oldu və dəstək oldu sizə? Bir çox sənət dostları oldu. Mənə zəng açdılar, gəlmək istədiklərini bildirdilər. Mən bu siyahıda birinci yerdə Flora xanım Kərimovanı qeyd eləmək istəyərəm. Bir neçə dəfə mənlə əlaqədə olub, gəlib, görüşmüşük. Təşəkkür edirəm ona buradan da. Mən görüşlərimi məhdudlaşdırdığım üçün, çox görüşmək istəmədiyim üçün istəməmişəm bu görüşlər baş tutsun, amma təşəkkür edirəm hər kəsə, kim ki bizi axtarıb, maraqlanıb, soruşub. Özüm istəmirəm yəni kimlərlənsə görüşməyi, əlaqədə olmağı. Bəzən itkin o qədər dərin olur, ağır olur ki, onu səssizlikdə, sükutda yaşamaq daha əzəmətli olur. Mən əvvəl gündən də bilirdim ki, mənim itkim çox böyük, çox əzəmətli olduğu üçün onu elə onun Yaqub bəyin özünə layiq şəkildə yaşayıram. Onu bir o bilir, bir də mən bilirəm ki, bu itki mənim üçün nə deməkdir. O onu bilir. Aynur xanım, siz həyatdan küsmüşəm dediniz, yəni incimişəm. O sizi incitməyib, amma siz həyatdan incimisiniz və bir çox, belə deyək də, özünüzə məhdudiyyətlər qoymuşsunuz. O sizi belə görmək istəyərdi. Yəni, onun xarakterini bilərək, yəni siz daha yaxşı bilirsiniz onun xarakterini və onun tərəfdən baxsanız, sizcə o sizi belə görmək istəyərdi? O mən elə belə görmək istəyərdi. Qürurlu, başı uca, mətin və onun irsinə qoyub getdiyi balasına və özünə sədaqətli bir xanım kimi. Necə qoyub gedibsə, necə məni görübsə, elə mən o cürəm. Sevgilim, sevgilim, könlüm səsinə cavab ver mənim. Kimsə bu düzəni qurubsa, ona məsələn mən sual eləyə bilərdim ki, niyə? Niyə bu cür yarımçıq? Niyə bu cür erkən? Olmalıdır. Olmalı idi. Bəzi insan var ki, də yüzə can gedir, çatır, heç bir şey eləyə bilməyib də həyatda. Eləsi də var, 20-də qırılır. Amma dünyaya töhfələr verib getmiş bir insandır. Ölmədən öncə sanki hər şey yerbəyir eləyib getmişdi dediniz. Bəli, çox işlər var idi ki, onları etmişdi, amma bu xəstələnməmişdən öncə olan, onları mən daha sonra xatırlayanda deyirəm ki, məsələn, filan işi də görmüşdü, elə bil ki, məsələn, bu insan bilirdi ki, dünyadan köçəndi, o işi də eləmişdi. Bunlar təsadüf olan işlər idi, təbii ki, onda heç o nə xəstələnmişdi, nə ağlımızın ucundan belə keçirə bilməzdik ki, belə bir şeylər ola bilər. Bilirsinizmi, bu elə bir yuxu kimi oldu da hər şey. Sanki hər şey bir göz qırpımında oldu və bir anın içərisində oldu. Ona görə heç nə o bu barədə danışdı, nə mən ona bu haqda suallar verdim. Dediyim kimi, heç o dünyadan köçəndə də mən özümdə deyildim. Dəfin mərasimi necə olub, mən necə getmişəm. Bunları indi də xatırlayanda sanki bir yuxu görürəm və mən elə indinin özündə də hər sabah gözümü açanda artıq bir ildir. Elə bilirəm ki, o gözümü açdığım anda elə bilirəm ki, mən yuxudayam və hər şey rüyada baş verib, yuxuda baş verib. Aynur xanım, sizə Baku TV-nin bir hədiyəsi var. Mən bilirəm ki, bunu siz görməmsiniz. Çox təşəkkür edirəm. Gözəl bir xatirə oldu. Bu şəkillərin nə qədər gözəl və xatirəli olduğunu bilirdim. Çox təşəkkür edirəm. Çox sağ ol, Vüqar. Bu sözlərlə yekunlaşdırıram ki, nə gözəl ki, Azərbaycan musiqisində Yaqub Zurovçu var.
Azərbaycanda Yaqub Zurovçu kimi şəxsiyyət var. Her bir